Salam, hər birinizi YouTube kanalımda xoş gördük. Uzun müddətdir bu kanalı açmağa çalışıram. Daha doğrusu kanalım var, amma videomu çəkib qoymağa çalışıram. Heç cür bunu alındıra bilmirdim. Axır ki, bu günlərim özümdə bu dəstəyi, bu gücü taparaq bu videonu sizin üçün çəkirəm. Kanalım digər psixoloqların YouTube kanalları kimi olmayacaq. Mən düşünürəm ki, bu kanalı daha çox içdən, səmimi, sanki mənə qulaq asanda elə düşünəsiz ki, daha doğrusu elə hiss edəsiz ki, mən sizi görürəm və hal-hazırda nə hiss etdiyinizi anlayıram. Düşünürəm ki, belə kanallar Azərbaycanda çox azdır. Mən burada sizinlə içdən, səmimi, sizinlə empatiya quraraq söhbətlər etmək istəyirəm. Bəzi mövzuları siz videolarıma baxaraq özünüz həll edə biləcəksiniz. Bəlkə də bunun üçün ən azından bir yol xəritəsi götürə biləcəksiniz. Bu videom biraz qarışıq olacaq, çünki ağlımda hər hansısa bir mövzu yoxdur və mən bunu sadəcə açılış videosu kimi çəkirəm. Gördüyünüz kimi özüm də çox həyəcanlıyam. Psixoloq olsan da, həyəcanını idarə etsən də bir yerdə bunu tam da olaraq idarə edə bilmirsən. İlk videomun da Ağşəhər mənzərəsində mənim ən çox sevdiyim və özümü rahat hiss etdiyim bir yerdə olmasından istədim. Bu video çox güman ki, az adamın qarşısına çıxacaq, bəlkə də çox adamın qarşısına çıxacaq, bilmirəm. Amma əgər bu video qarşına çıxıbsa, kanalımı mütləq izləməyə al, çünki səninlə çox maraqlı, psixoloji söhbətlər eləyəcəyik. Əgər mənim hansısa mövzunu danışmağımı istəyirsinizsə, o mövzuları da rəylərdə qeyd edə bilərsiniz. Bugünlük bizim videomuz bura qədər.